Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən oktyabr-noyabr ayları ərzində şəhər ərazisində keçirilən əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan, dələduzluq, oğurluq, soyğunçuluq, hədə-qorxu ilə tələb etmə, xuliqanlıq cinayətləri edən ümumilikdə 72 nəfər saxlanılıb. Həmin şəxslərdən 47-si narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində polisin keçirdiyi əməliyyatlar nəticəsində tutulub. Onlardan 34-ü barəsində məhkəmə tərəfindən həbs, 10 uşaq haqqında isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Qanunsuz dövriyyədən 2 kq-a yaxın marixuana, 1 kq 300 qramdan artıq heroin, müxtəlif çəkidə psixotrop maddə olan metamfetamin, tiryək, beləcə də yüzlərlə narkotik tərkibli həblər çıxarılıb. Qeyd edilən dövr ərzində şəhər polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyatlar zamanı şəhər ərazisində yerləşən evlərdən və mağazalardan oğurluqlar edən 7 nəfər saxlanılaraq istintaqa təhvil verilib. Bundan əlavə vətəndaşların etiqad larından sui-istifadə edərək onları işlə təmin edəcəyi barədə yalan vədlər verən və zərər çəkmişlərin 12000 manat pulunu dələduzluq yolu ilə ələ keçirən bir, bankların qarşısında dayanaraq yaşlı insanlara kömək etmək adı ilə yaxınlaşan və pullarını ələ keçirən bir, soyğunçuluq və xuliqanlıq edən 3, hədə-qorxu ilə pul tələb edən bir nəfər şəxs də saxlanılaraq məsuliyyətə cəlb olunub. Aşkar edilən bütün faktlarla əlaqədar Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində araşdırmalar davam etdirilir.